Bismillahirrahmanirrahim. Salamlarım sizler dostlar. Səcdə mövzusunda qalmışdıq. Namazın rukunlarından biri olan səcdə barəsində danışırdıq. Demək, növbəti məsələdə gəldik. Bir şəxs səcdə zikrində bədən aramlığının vacib olmasını bilsə, yəni bir şəxs bilir ki, səcdə edərkən bədənə aram olmalıdır. Yəni səcdədə tərpənməməlidir. Alnı yerə yetişməzdən və bədən aram olmazdan qabaq bilərəkdən səcdənin zikrinə başlayarsa namazı batıl. Yəni getməlidir səcdəyə, rahat alnın mühürə qoymalıdır və ondan sonra zikri deməlidir. Amma məsələn bu səcdəyə gedə-gedə zikrə başlasa, zikri desə onun namazı təbii ki batıldır. Çünki səcdəyə gedib alnı mühürə qoymalsan, aram olmalısan, bədən aram olmalıdır, ondan sonra zikri deməlisən. Amma eynili bu rükuda kimi, əgər səhvən olsa və səcdədə bilsə, gərək bədən aram olduqdan sonra zikri ikinci dəfə təkrarlamalıdır. Yəni, mən gedə-gedə səcdəyə gedərək zikri deyirəm, səcdənin zikrin. Səcdəyə çatında yadıma düşdü ki, mən aram olmamış, yəni alnın mühürə çatmamış mən zikri demişəm. Bu halda yenidən zikri təkrarlamalıdır, əlbəttə əgər səhvən olsa. Əgər başını səcdədən götürdükdən sonra yadına düşsə, namazı səhihdir. Yəni, gedib səcdəyə gedəndə alnını səcdədən götürür və alnını səcdədən götürəndə yadına düşür. Ola bilər bir insan fikirli olur. Yadına düşür ki, mən səcdəyə gedəndə gedərək zikri demişdim. Burada eybi yox. Səcdədən götürəndə alnının yadına düşsə eybi yox. Əgər zikri tamamlamadan başını səcdədən qaldırsa, indi əksi, səcdəyə gedirəm, zikri deyirəm, məsələn, üstə iki dəfə Subhanallah, Subhanallah deyirəm, üçüncü Subhanallahı səcdədən qalxanda deyirəm. Bu da yenə həmin kimi. Əgər bilərəkdən bunu etsə, namazı batildir. Amma bilməyərəkdən olsa, namazı batil deyil. Artıq buradan yenidən səcdəyə gedib, məsələn, üçüncü Subhanallahı deməyə və yaxud da yenidən üstə və Subhanallah deməyə ehtiyac yoxdur. Əks halda namaz batil olacaq. Çünki bu artıq bir səcdə hesab olunur. Alnını möhürdən götürməmiş deməlisən. Alnını möhürdən götürəndən sonra yadına düşsə ki, mən səcdədə tam olmamış Subhanallah demişəm. Məsələn, birini səcdə edərkən, gedərkən səcdəyə Subhanallahın yarısı, məsələn, onda demişəm. Bu namazı düzgündür və yenidən alnını möhürə qoyub səcdə etməyə ehtiyac, zikir deyib səcdə etməyə ehtiyac yoxdur. Əgər döşək kimi yumuşaq yer üzərində səcdə edərkən, belə ki, bədən əvvəl aram olmur, amma sonradan aram olur, bədən aram olduqdan sonra zikir deyilsə, şikalı yoxdur, problem yoxdur. Yəni, burada fərq etmir yumuşaq yer olsun. Əsas olur ki, səcdəyə gedəndə lap yumuşaq yerdə olsa, bədən aram olursa, bəli, onda hər hansı yer olursa olsun səcdə etmək olar. Səcdə edərkən bilərəkdən 7 üzvün heç birini qaldıra bilməzsin. Məsələn, mən səcdə edirəm, zikir deyirəm, əlimi qaldırıram, bu səcdə batildir. Amma zikri saxlayıb, məsələn, çox ki, bir insan əli qaşınır, zikri saxlayıb, əlin qaşıyıb, təzədən qoyub zikri deyə bilər. Yəni, üstənə Subhanallah, məsələn, deyə bilər. Amma bilərəkdən etsə, Subhanallah, Subhanallah deyə-deyə əlin qaldırsa, onun namazı batildir. Və yaxud da belə qeyd edək, əgər mən səcdəyə getmişəm, Subhanallah deyirəm, zikir deyirəm, sadəcə olaraq yadımdan çıxıb mən əlimi qaldırıram. Və səcdədən qalxandan sonra yadıma düşür ki, mən səcdə edərkən əlimi birini qaldırmışdım, 7 səcdə üzvlərindən birini qaldırmışdım. Bu halda onun namazı batil deyil, çünki bilərəkdən etməyib. Amma zikir demədən alnından başqa bir üzvü qaldırıb sonra yerə qoysa, təbii ki, problem var. İlla ki, alın istisnadır. Təbii ki, alın istisnadır. Alın istər bilərəkdən qaldır, istər bilmərəkdən qaldır. Bir insan alnın qaldırıb, yadından çıxsa belə alnın qaldırıb, zikir deyərsə, səcdə edərsə, alnı mühürü deyməmiş, onun namazı batildir. Çünki əsas səcdə üzvlərdən biri, ən əsası insanın alnıdır, alnı mühürü deyməlidir. Əgər insan səcdə zikri sona çatmadan alnı səhvən yerdən götürürsə, ikinci dəfə yerə qoya bilməz və gərək bir səcdə hesablasın. Səcdən zikrini tamamlamamışdan yadından çıxdı, çaşıb mən alnıma götürdüm səcdə yerindən, yəni məsələn mühürdən, o orada təzədən qayıda bilməz.
Amma başqa üzvləri səhvən yerdən götürürsə, gərək ikinci dəfə, bəli, onu da gərək ikinci dəfə yerə qoysun. Məsələn, Subhanallah, Subhanallah deyirəm, əlimi götürdüm, onu da yerə qoymalıyam, zikri deməliyəm. Tamamlamalıyam və yaxud da yenidən deməliyəm. Amma təbii ki, burada 3 dəfə əlini, məsələn, əlimi götürdüm, Subhanallah, Subhanallah dedim, əlimi götürdüm, yerə qoyum da 3 dəfə yenidən Subhanallah demək lazımdır. Gərək ikinci dəfə yerə qoyulsun və zikri deyilsin. Burada diqqət etmək lazımdır ki, bu əvvəlki məsələ dedi ki, amma zikir demədən alnını başqa bir üzvü qaldırıb sonra yerə qoysa işğalı yoxdur. Burada səhv anlaşılmasın, mən bunu bir daha qeyd edim dostlar. Burada məsələ bundan ibarətdir ki, biz zikir demədən, birinci məsələ budur ki, mən zikir demədən, hələ zikir tamamlamadan əlimi qaldıra bilərəm və sonra yerə qoya bilərəm. Amma alnımı, məsələn, zikir demədən, zikri saxlayım, alnımı, məsələn, qaldırım, sonra qoyum zikri deyim, xeyr, alnı heç cür, istər zikri deyəndə, istər deməyəndə qaldıra bilməzsən. Təbii ki, bilmərəkdən olsa zikri deyərək, və yaxud da zikri deməsən belə, bilmərəkdən olsa çaşıb alnımı qaldırsan, yenidən alnımı möhürə qoyub zikir deməyə ehtiyac yoxdur. Və yaxud da zikri tamamlamağa, məsələn, yarımçıq demirsən, alnımı qaldırmırsan, zikri tamamlamağa ehtiyac yoxdur. Çünki artıq sən alnımı götürsən, bu bir səcdədə. Hətta zikri deməsən də, unut, yadından çıxsa da, səhvən olsa da, alnını yenidən qoyub zikri deyəməzsən. Çünki namaz batıl olacaq. Bu artıq, belə deyək, ikinci bir səcdə kimi hesab olunacaq. Ona görə burada bu səhv anlaşılmanı aradan aparmalıyıq. Söhbət budur ki, məsələ bundan ibarətdir ki, insan zikri saxlayıb alnını istisna etməklə istənilən səcdə üzvünü qaldıra bilib ya yenidən qoya bilər. Amma alnını heç zaman qaldırıb yenidən qoya bilməz. Alın illa ki, istisna ki, çaşıb yaddan çıxıb zikri deyərək alnını qaldırsan və ya da zikri deməmiş alnını qaldırsan, hə, onda namaz batil deyil və yenidən səcdə etməyə, alnını qoyub səcdə etməyə ehtiyac yoxdur. Məsələ budur. Səcdə zamanı alın səcdə yerinə dəyib ixtiyarsız olaraq yerdən qalxsa gərək yenidən yerə qoyub zikir deyilsin. Biz dedik ki, insan alnını qaldırıb, səcdə zamanı alnını qaldırıb yenidən qoya bilməz. Alnını qaldırıb yenidən qoysa onun namazı batil olacaq. Amma birdən adam olur, məsələn, sürətlə səcdəyə gedəndə alnın möhürə dəyir, alnın öz-özlüyünə qalxır, təzdən dəyir. Yəni, bu bir ani olur. Bu istisnadır. Ani olaraq alın möhürü deyib təzdən qayıtsa, bu ikinci səcdə sayılmayacaq. Elə o bir, ikisi bir səcdə sayılır. Çünki bu istisnadır, bilməyərəkdən oldu. İstisna nə mənada? Yəni, hətta bu birisində də bilməyərəkdən olsa, biri var, mən qaldırıram alnımı bilərəkdən, sonra yadıma düşür ki, mən zikri demədim. Onu da qaytara bilməzsən, yenidən alnımı möhürə qoya bilməzsən. Amma burada mən özümdən asılı deyil, alnımı möhürə qoymaq istəyəndə dəydi, alnım möhürdən ayrılıb təzdən yenə möhürə dəydi. Yəni, bu ikisi artıq bir səcdə sayılır. Burada iki səcdə sayılmır. Bu istisnadır təbii ki. Birinci səcdənin zikri sona çatdıqdan sonra, oturub bədən aram olduqdan sonra ikinci səcdəyə getmək lazım. Mütləq insan birinci səcdəyə getdi, qalxacaq, aram oturacaq, təşəhhüd halında necə otururuq? Elə oturacaq və ondan sonra ikinci səcdəyə getməliyik. Yəni, aram olmadan təşəhhüd halında oturub ikinci səcdəyə getməmiş. Məsələn, mən alnımı qaldırım, təşəhhüd halında oturmayım, elə dərhal səcdəyə gedim, bu namaz batıl olacaq. Gərək burada insan birinci aramlıq əldə eləsin, sonra getsin səcdəyə. Birinci səcdənin zikir sona çatdıqdan sonra, dedik bunu oturub ikinci dəfə səcdəyə gedəcək, alnın yeri, diz və ayaq baş barmaqlarının yerindən 4 bağlı barmaqdan hündür yaxud da alçaq olmamalıdır. 4 bağlı barmaq deyərlər, 4 bağlı. İnsanın hər hansı səcdə üzvlərindən biri, digər səcdə üzvlərindən nə 4 barmaq aşağı olmalıdır, nə 4 barmaq yuxarı olmalıdır. 4 barmaq qədərindir. Məsələn, mənim alnım elə bir yeri qoymuşam ki, digər səcdə üzvlərindən 4 barmaq yuxarıdır. Məsələn, 5 barmaqdır. Bu batıl olacaq. Ən az ya 4 barmaq ya 4 barmaqdan az. Həmçində 4 barmaqdan aşağı da olmamalıdır. Alnım, məsələn, digər səcdə üzvlərinə nisbətən daha aşağıdır. Bu olmaz. 4 barmaq və yaxud da 4 barmaq, məsələn, 3 barmaq, 2 barmaq bu qədər aşağı yuxarı ola bilər. Alnı yeri, diz və ayaq baş barmaqların yerindən 4 bağlı barmaqdan hündür,
yaxud da alçaq olmamalıdır. Möhür və səcdə edilən yer pak olmalıdır. Ola bilsin ki, mənim digər səcdə üzvlərimin altı, məsələn, əlimin altı nəcisdir. Təbii ki, bir şərtlə ki, nəcisdir ki, orada su deyil, yəni nəm deyil, keçəcək deyil, əlimi ora qoysam keçməyəcək, qurudur. Quruyub, məsələn, nəcis orada. Mən əlimi ora qoyub, məsələn, namaz qılsam bir problemi yoxdur. Amma alın, məsələn, möhürə qoyanda möhürün nəcis olması, istər nəm olsun, quru olsun, fərq eləmir. Alında mütləq nəyə səcdə ediriksə, səcdə ediləsi şeylər ki var, gərək, məsələn, ora səcdə edəsən, düzgün hesab olunan səcdə şeylər var ki, onlara səcdə etməzdən növbət dərsdə onu keçəcəyik. O həmin şeyi, məsələn, möhür namazın doğru olması üçün səcdə ediləsi bir şeydir, edilən bir şeydir. Ona səcdə edəndə möhür mütləq olaraq pak olmalıdır. İstər möhür quru olsun, istər nəm olsun, istər alına keçsin, keçməsi fərq etmir. Amma möhür nəcis xalça, möhür nəcis xalça və yer üzərində olsa, həmçinin səcdə yerində, məsələn, möhürün bir hissəsi nəcis olsa, amma alın onun pak hissəsinə qoyularsa, işqalı yox, problemi yoxdur. Ola bilər ki, məsələn, belə deyək, xalça nəcisdir, amma möhür nəcis deyil, möhür onun üzərinə qoyuram, eyb yox. Əsas odur ki, alının qoyduğun yer pak olsun. Və yaxud da möhür, məsələn, yekədir, amma mən alnımı qoyanda, təbii ki, mənim alnım pak yeri əhatə eləyir. Möhürün digər nəcis yeri kənarda qalır, məsələn, bu tərəfdə qalır. O, eybi yoxdur. Əsas budur ki, alnın nəyəsi, hansı yerə qoyulursa, ora pak olmalıdır. Gərək alın ilə səcdə edilən yer, məsələn, möhür arasında bir maniyə olmasın. Bu əsasən, əgər başın tükü, papaq, yaylıq, maniyə yaradan miqdarda sirk və s. bu kimi maniyə olarsa, səcdə və namaz batildir. İnsan alınla səcdə arasında heç bir maniyə olmamalıdır. Əlbəttə, bu Cəfəri məzhəbinə əsasən də bizim də keçdiyimiz Cəfəri məzhəbinin fiqhidir. Əgər səcdədə çadra, yaylıq və s. kimi maniyənin fasilə salmasına görə alnın möhürlə təmasda olmaması bilinsə, başını yerindən götürmədən alnını hərəkətə gətirib, möhrün səcdə etdiyi hər hansı bir şeyin, möhrün və yaxud da səcdə etdiyi hər hansı bir şeyin üzərinə gətirmək vacibdir. Məsələn, mən səcdə etmişəm, görürəm ki, nəsə maniyə var. Səcdənin möhürlə mənim alnım arasında bir maniyə var, məsələn, yaylıq. Başımı tərpətmədən, yəni tərpətmədən bu mənada ki, alnımı götürmədən o yaylığı oradan çıxartmalıyam. Məsələn, qadınlarda yaylıq, bunu çıxartmalıyam, onu çıxardandan sonra artıq o, belə deyək, namazın zikrinin, səcdənin zikrinin yenidən deməliyəm. Başını yerdən götürmədən alnını hərəkətə gətirib möhürün üzərinə gətirmək vacibdir. Əgər məsələni bilmədən bir insan yaxud unutmaq üzündən baş qaldırılsa, indi bilmirəm, mən elə bildim ki, maniyə olanda başı qaldırıb maniyəni götürməliyəm, sonra səcdəyə getməliyəm. Halbuki, hökum budur ki, səcdəyə getdinsə artıq baş qaldırılmamalıdır. İkinci və getsən, ikinci bir səcdə hesabı olmayacaq. Burada bir məsələ var. O da bundan ibarətdir ki, bu iş, mən neçə ildir məsələn bilmirəm, elə bilirəm ki, maniyə olanda başımı rahatça qaldırıb, o maniyəni möhürün üzərindən çəkib, ondan sonra səcdə eləyə bilərəm. Və bilmirdim ki, hökmü bilmirəm ki, bu artıq səcdə hesab olunur. Belə olsa, onda deyir ki, bu iş bir rəkətin, hansısa bir rəkətin, məsələn, istər birinci, ikinci, üçüncü, dördüncü fərq etmir. Bir rəkətin təkcə bir səcdəsində belə olarsa, namaz səhihdir. Və yeniləmək lazım deyil. Rəkətlərin birində olarsa, 5 ildir mən namaz qılıram, hökmü bilmirdim və baxıram ki, qıldığım 5 il namazların rəkətlərin birində sadəcə olaraq bu iş təkrarlanıb, hökmü bilməmişəm, alnımı götürmüşəm, maniyəni aradan aparıb, sonra səcdə eləmişəm. Onda namaz səhihdir. Amma bu iş məsələni bilərəkdən və qəsdən olsa, yaxud da, yəni bilirəm, hökm bilirəm ki, alnımı götürməməliyəm, hərəkət etdirib o maniyəni oradan götürməliyəm, bu batildir. Və yaxud da bilmirəm hökmü, bir rəkətin iki səcdəsində baş verərsə onda namaz batildir. Qıldığımız namazı yeniləməliyik. Bir rəkəti iki səcdəsində baş verib. Lakin bir rəkətin bir səcdəsində, hər hansı rəkətin bir səcdəsində baş verirsə bu iş, eybi yoxdur. Amma hər hansı rəkətin bir səcdəsinin, hər hansı rəkətin, namazın hər hansı rəkətinin iki səcdəsində də baş veribsə, onda namaz
batildir. Özü də diqqət edək dostlar, bir rəkətin söhbət gedir, bir rəkət. Məsələn, birinci rəkətin iki səcdəsində, ikinci rəkətin iki səcdəsində olmalıdır. Ayrı-ayrı, məsələn, səcdələr, ayrı-ayrı rəkətlərin səcdəsində bir-bir olsa eyb yoxdur. Məsələn, birinci rəkətin səcdəsində olub və ikinci rəkətində səcdəsində olub. Yəni, biri birinci rəkətdə olub, biri ikinci rəkətdə olub. Bu artıq eyb yoxdur. Əsas məsələ budur ki, bir rəkətin iki səcdəsində baş verərsə namaz batildir. Alnı ona səcdə edilməsi səhih olan yerə qoymaq vacibdir. İndi burada keçəcəyik alnı nəyə qoymaq lazımdır, hansı şeylər biz alnımızı qoyub namazımızı qıla bilərik. Çünki Cəfərin məzhəbində ancaq bəzi şeylər var ki, əsas da budur ki, torpaq olmalıdır, alnı möhrə qoymalısan. Təbii ki, əhlüsünnə qardaşların, onların fikrinə görə fərq etmir. Əsas odur, səcdə desən. Namazların birinci rəkətində və dörd rəkətli namazların üçüncü rəkətində vacib etdə əsasən ikinci səcdədən sonra əyləşmək, sonra yeni rəkət üçün ayağa qalxmaq lazımdır. Məlum məsələdir, hər namazda birinci rəkətdə və dördüncü rəkətdə namazların üçüncü rəkətində, yəni belə deyək, birinci rəkətində və dörd rəkətli namazların üçüncü rəkətində vacib etdə əsasən ikinci səcdədən sonra əyləşmək, sonra yenidən rəkət üçün ayağa qalxmaq lazımdır. Yəni, məlum məsələdir ki, bir insan səcdə edirsə, səcdə edəndən sonra, əgər birinci rəkətdir, bir namazın, məsələn, hər hansı namaz birinci rəkətdir, orada mən səcdə etdikdən sonra bədən aram olmalıdır. Aram olandan sonra, yəni səcdədən birbaşa mən qalxa bilmərəm qiyama. Birinci rəkətdə məsələn səcdə elədim, ikinci səcdə elədim. Oturmalıyam təşəhhüd halında, necə ki hər səcdənin arasında təşəhhüd halında otururuq. Burada da təşəhhüd halında oturmalıyam, sonra qalxmalıyam. Birbaşa səcdədən qalxa bilmərəm. Həmsinin də qeyd olunur ki, və dörd rükətli namazların üçüncü rəkətində vacib etdə əsasən, dörd rükətli namazların üçüncü rəkətində vacib etdə əsasən, ikinci səcdədən sonra əyləşmək, sonra yeni rəkət üçün ayağa qalxmaq lazımdır. Növbəti bir məsələ də bundan ibarətdir ki, burada xülasə, yəni bunu qeyd etmək lazım ki, mən istəmirəm daha bunun dərinliyinə girək. Növbət məsələ girməmişdən əvvəl. Yəni, məsələ bundan ibarət ki, hər səcdədə, səcdə gedəndə səcdənin birinci səcdədən qalxında bədən aram olmalıdır. İki dənə səcdə olunur da hər rəkətdə. Bədən aram olmalıdır. Yəni, təşəhhüd halında oturub sonra ikinci səcdəyə getməliyik. Və bundan da əlavə, ikinci səcdəni qurtardıqdan sonra yenə bədən aram olmalıdır. Yəni, aram şəkildə olmalısan və ondan sonra səcdəyə qalxmalısın. Çünki, belə deyək, ikinci rükətdə namazları, məsələn, dörd rükətli namaz, üç rükətli namaz, zatən üç rükətli namazda da, məsələn, ikinci və üçüncü, məsələn, şam, ikinci və üçüncü rükətdə sən zatən bədən təşəhhüd halında olursan. Çünki ikinci rükətdə səcdədən sonra təşəhhüd olur. Və şam namazı, məsələn, üç rükətli namaz. Üçüncü rükətdə səcdələrdən sonra təşəhhüd olur, sonra qalxırsan. Amma həmçinin dördüncü rükətlərdə ikinci rükətdən sonra, dördüncü rükətdən sonra səcdələrə edib qutarandan sonra təşəhhüd deyilir. Amma birinci, ikinci rükətdə baxmayaraq ki, təşəhhüd yoxdur, sən səcdədən birbaşa qalxa bilməzsən. Aram təşəhhüd. Təbii ki, burada təşəhhüd deməyə tez yoxdur. Sadəcə bədən təşəhhüd halında olub, biraz təşəhhüd halında dayanıb, sonra qalxmalısan. Bunu kim bilərəkdən etməsən, onun namazı təbii ki, batıl olacaq. Növbəti bir məsələ də bundan ibarət ki, üzərində səcdə etməyin səhih sayıldığı şeylər. Nələrə səcdə etmək düzgün hesab olunur? Və nələrə səcdə etmək namazın batıl olmasına səbəb olacaq? Birincisi, ən önəmli məsələ budur ki, namazda səcdə gərək yerə, yəni yer sayılan şeylərə olsun, torpaq sayılan şeylərə olsun. Yaxud da yerdən çıxan şeylərə səcdə edilsin. Amma bir şərtlər var. Yerdən çıxan şeylərdə yeyilməyən olsun. Yeyiləsi bir şey olmasın. Bitkilərə,
yeyilməyən bitkilərə daş, torpaq, ağac, ağac yarpağı və s. olsun. Yeyilən olsa yerdən çıxır, amma yeyiləndir xeyir. Buna məsələn səcdə etmək olmaz, namaz batıl olar. Məsələn, tutaq ki, kartoşka məsələn yerdən çıxır, misal üçün kartoşka yerdən çıxır, hər hansı bir məsələn meyvə və ya tərəvəz yerdən çıxır, biz ona səcdə edə bilmərik. Məsələn, kök yerdən çıxır, biz səcdə edə bilmərik. Çünki bu həm yeyilən sayılır. Torpağa səcdə edilməlidir və yaxud da ağac, ağac yarpağına və s. bu kimi şeylər səcdə olmalıdır ki, bunlar yeyilən sayılmır. Səcdə yeyilən və yeyilənlərdən hər hansı yerdən göyərmiş olsa belə istisnalar və pambıq, buğda kimi, ha belə filiz və şüşə kimi yer cinsindən olmayan mədən əşyaları kimi onlara səcdə etmək səhih deyil. Filizdir, şüşədir. Yəni, mədənlərə ümumiyyətlə səcdə etmək olmaz. Amma pambıq kimi, məsələn, buğda kimi, baxmayaraq ki, pambıq, buğda var məsələn. İndi buğda məsələn deyə bilərik ki, yeyiləndir. Amma pambıq yeyilən deyil axı. Niyə onu məsələn səcdə etmək olmaz? Cavab budur ki, pambıq istisnadır. Pambıq yeyilən olması da yeyiləndir. Çünki burada dedik, yeyilən və yeyilən olmasın. Pambıq da təbii ki, ondan paltar düzəlir və o paltar da geyinilir. Binaların tikintisi və zinətləndirilməsində işlədilən mərmər daşı və s. daşlara səcdə etmək olar, eybi yoxdur. Nə yeyilən, nə geyilən. Həmçinin əqiq, firuzə, dür və s. kimi daş-qaşlara səcdə etmək olar. Yuxarıda qeyd etdi ki, filiz, şüşə kimi yer cinsindən olmayan mədən əşyalara səcdə etmək olmaz. Amma burada məsələn əqiq, firuzə, dür və s. kimi daş-qaşlara bunlar istisnadır. Bunlar məsələn, bunları səcdə etmək olar. Və təbii ki, burada da qeyd olunur ki, hərçənd müstəhəb budur ki, bunlara da səcdə etməyəsən. Bunlar da bir növ o filiz və şüşə bu kimi şeylərdən hesab edəsən. Əlbəttə ki, bu fətva Seyyid Əli Xamneynin fətvasına əsasəndir ki, əqiq, firuzə, dür və s. bu kimilərə şeylərə səcdə etmək olar, amma digər müstəhəblər buna icazə vermirlər. Səm Seyyid Əli Sistani doğru hesab etmir. Firuzə, dür və s. bu kimi şeylərə səcdə etmək, daş-qaşlara səcdə etmək icazə verir. Yəni, onun nəzərinə əsasən namaz batıl olar bu kimi şeylərə səcdə etsək. Yerdən göyərən və ancaq heyvanların yeməyi olan ot və saman kimi bitkilərə səcdə olar. Çünki bu, burada yeyilən deyəndə insanlara da aid olur. Amma bu ot, saman, bu kimi şeylər ancaq heyvanlar üçündür. Yəni, heyvanlar bunu yeyir. Heyvanların yeyilən şeylər sayılır heyvanlar üçün və ona görə ona səcdə etmək olar. Çayın yaşıl yarpağına səcdə etmək qeyd olunur ki, vacib etiyyatı əsasən doğru deyil, səhih deyil. Bir növ çayın yaşıl yarpağı istifadə edilən kimi, bir növ yeyilən kimi, düz yeyilmir təbii ki, amma çay məsələn ondan hazırlanır. Amma qəhvə yarpağı yeyilmədiyi üçün ona səcdə etmək səhihdir. Yerdən göyərən, yeyilməyən güllərə və ancaq müalicə üçün istifadə olunan bitki dərmanlarına səcdə etmək olar. Bunlar ancaq müalicə üçün istifadə olunur. Gül xətmi və bənövşə kimi müalicə əhəmiyyətli olduğuna görə yeməklərdə də istifadə olunan bitkiləri təbii ki, səcdə səhih deyil ki, bunlar da yeyilən kimi baxmayaraq, yəni müalicəvdən əlavə, yəni yeyilərək müalicəvi bitkilər hesab olunur, yeyilən müalicə. Bəzi məntəqələrdə, yaxud bəzi insanlar arasında yeyilən, lakin başqalarının xörək kimi istifadə etmədiyi bitkilər yemək qismindədir və onlara səcdə səhihdir. Olur bilər ki, məsələn, bir məntəqə hər hansı bitkini yeyirlər, onlar onu yeyilən bir bitkidən hesab edirlər, amma bəzi məntəqələr yeyilməyəndə. Burada bəs nə edəcək? Təbii ki, burada da məlum məsələ ki, biz onu yeyilən hesab edəcəyik və səcdə etməyəcəyik buna. Çünki bu yeyilən tərəfi var bunun. Kərpic, saxsı, gips, əhəng və sementə səcdə etmək olar. Bunlar yeyilən deyil, nə də geyiləndir. Ağızdan və kətan və pambıqdan başqa bitkilərdən hazırlanmış kağıza səcdə etmək səhihdir.
Əgər səzdə səhih olan bir şey olmasa, yəni bu dediyimiz nələr ki, nələrə səzd etmək icazəlidir, namazı batil etmir. Deyir, əgər bunlar tapılmasa, yaxud da soyuq, istilik və s. səbəbə görə ona səzd edə bilməsə. Məsələn, var, amma soyuqdur, mənə əziyyət verir. Paltarı, bəli, səbəbə görə ona səzd edə bilməsə, paltarı pambıq, kətan parçadan olsa, yaxud kətan və pambıq cinsində səzd etmək üçün bir şey olsa, onda gərək ona səzd etsin. Paltarı, məsələn, pambıqdırsa və yaxud da kətandırsa və yaxud da bu kimi bu şeylərə aid hər hansı bir şey varsa, yəni kətandan da, pambıqdan da, onda olaraq səzd etməlisin. Yəni, bu artıq istisnadır. Bu birləri olmadığına görə, mən səzdəsi səhih olan şeylər tapa bilmədim deyə artıq bəli onda pambığa misal üçün kətana bəli onda səzdə edə bilərəm. Amma birdən bu da olmadı. Pambıq, kətan olmadı. Nə etməliyəm? Lakin ehtiyat vacibə qeyd olunur ki, vacib ehtiyatda əsasən kətan, pambıq cinsindən olan paltara səzdə etmək mümkün olduqda həmin cinsindən olan başqa bir şeyə səzdə etməsin. Diqqət edin, qeyd edir ki, əgər kətan, pambıq cinsindən olan paltara səzdə etmək mümkün olduqda həmin cinsindən olan başqa bir şeyi səzdə etməmək lazımdır. Gərək onlara səzdə etsin. Bəli. Və pambıq cinsindən səzdə etmək üçün bir şey olsun. Məsələn, ancaq paltar cinsindəndirsə və o paltar cinsi pambıqdansa, kətansa ona gərək səzdə edilsin. Başqa bir paltar cinsindən başqa bir şey səzdə, pambıqdan olan və yaxud da kətandan olan başqa bir şey səzdə etməyəsən. İlk olaraq paltarın pambıqdansa, məsələn, ona səzdə edəcəksən. Bu da olmadıqda, bəs yaxşı birdən bu da yoxdur. Heç bir pambıq da yoxdur. Cinslərə aid, hər hansı bir cinsə aid pambıq da yoxdur. Məsələn, paltardan olsun. Və yaxud da başqa bir cins olsun, pambıqdan olsun, tapmadım. Nə etməliyəm? Qeyd olunur ki, onda bu zaman son həddə, son halda biz onda nə etməliyik? Əlinin arxasına səzdə etməlidir. Artıq biz əlimizin arxasına səzdə edəcəyik burada. Yəni, bura. Səzdə gedəndə elə qoyacaq ki, gəlib burada əlimizin arxasına səzdə edəcəyik. Barmaq yox, bəzən elə bilər barmağa dırnağın məsələn üzərinə səzdə etmək lazım. Yox, əlinin arxasına, yəni bura. Təbii ki, bu da dediyimiz bu şərtlərin heç biri olmasa. Səzdə ediləsi şey, namazda səhih olan səzdə edilən şeylər tapılmasa, onda pambıq, özdə paltar cinsindən olan pambıq, kətan, bu da olmasa, onda başqa cinsindən, o da olmasa, təbii ki, onda biz artıq əlimizin arxasına səzdə edəcəyik. Əgər namaz əsnasında səzdə etdiyi şey, məsələn, tutaq ki, möhür, içsə, səzdə səhih olan bir şey də əldə, bəli, bir şey də əl altında olmasa, məsələn, götürüb onu qoysun, səzdə etsin, əlin altında olmasa, namazın vaxtı əgər genişdirsə, vaxtı hələ var, qəzə getməyə 2-3 saat var, onda gərək bu insan namazı saxlasın, namazı sındırsın və getsin, məsələn, möhürü götürsün, ondan sonra namaza yenidən başlasın. Amma əgər namazın vaxtı dardırsa, yuxarıda dediyimiz məsələyə əməl edəcək. Yəni, onda paltarın kətandan və yaxud da pambıqdandırsa, onda kətan və ona, məsələn, paltarım kətandandırsa, ona səzd edəcəm. Onda o da kətandan deyilsə, pambıqdan deyilsə, əlimin arxasına səzd edəcəm. Həmin şeyə riayət edəcək, yəni. İnsan burada qeyd olunur ki, birinci səzdədə möhür alnına yapışarsa, məsələn, bir mən səzdə getdim, olur bəzən adam, məsələn, yayda namaz qılır, alnına tərir. Bir səzdə getdim və təşəhhüd halında olanda və ikinci səzdə getmək üçün hazırlaşanda mən görürəm ki, möhür alnıma yapışıb. Mən burada mütləq olaraq möhürü götürüb qoymalıyam, sonra səzdə getməliyəm. Yəni, birinci səzdə getdim, möhür alnıma yapışa-yapışa Allahu Əkbər deyir, ikinci səzdə gedim, elə olmaz. Gərək möhür alnından sıxsın, götürməlidir. İkinci səzdə üçün onu alnından ayırmaq lazımdır. Möhürü alnından götürmədən ikinci səzdə getmək təbii ki, namazın, yəni problem namazı batil edir. Ümumiyyətlə, ən yaxşı səzdə torpağa və yer üzərinə olan səzdədir. İlk olaraq, hamısı varsa, hər bir şey əlində varsa, ilk olaraq torpağa səzdə etmək yaxşıdır. Bu,
Mütal Allahın qarşısında xüzu və xüşu nişanəsidir. İnsan torpaq vasitəsilə, torpağa səcdə etməklə təvazökarlıq edir, öz kiçikliyini bildirir. Səcdə üçün fəzilət baxımından heç bir torpaq İmam Hüseyn əleyhissalamın türbətinə çatmaz. İmam Hüseyn əleyhissalamın türbətinə hazırlamış möhürə səcdə etmək ən böyük savabı var orada. Ona görə də qeyd olunur ki, ona səcdə etmək, Kərbəla torpağına səcdə etmək daha yəni savablıdır, fəzilətlidir. Ona böyük savabı var. Ona görə də biz mümkün qədər ona səcdə etsək, İmam Hüseyn türbətinə səcdə etsək daha yaxşıdır. Səcdədə bir neçə şey müstəhəbdir. İndi isə gəldik səcdədə bəzi müstəhəblərdən danışacağıq. Budur ki, səcdədən qabaq və sonra bədən aram olduqda təkbir demək. Yəni səcdəyə getməmişdən qabaq rükudan qalxanda Allahu Əkbər deyib, Allahu Əkbər demək müstəhəbdir. Və səcdədən qalxandan sonra, yəni birinci səcdədən təşəhhüd vəziyyətində oturandan sonra orada da Allahu Əkbər deyib və səcdəyə getmək müstəhəbdir. Yəni bunlar səcdədən qabaq və sonra bədən aram olduqda təkbir deməyin özü müstəhəb hesab olunur. Təbii ki, qeyd eləyək ki, məsələn Allahu Əkbər getdim səcdəyə, Subhanallah, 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 sonra Allahu Əkbər ikinci dəfə dedim, getdim səcdəyə, Subhanallah, Subhanallah dedim və qalxdım. Orada da təbii ki, Allahu Əkbər deyib, qalx namaza qalxmaq, yəni təkbir deyib, namaza qalxmağın özü müstəhəbdir. Təkbir demək müstəhəbdir. Səcdəni uzadıb zikir etmək, çoxlu zikir demək, nə qədər səcdədə zikir uzatsaq bir o qədər yaxşıdır, müstəhəbdir. Dünya və ahirət hacətlərini diləmək və salavat göndərmək istənilən səcdədə. Bəzən görürük ki, məsələn, pişnamaza diləyəndə pişnamaz axırıncı səcdədə uzun uzadı, məsələn, dualar deyir. Təbii ki, o cəmaat üçün onu eləyir ki, digər səcdələr diləməsin ki, çox uzanmasın namaz. Amma istənilən səcdədə, namazın hansı rükətində olursa olsun, istəyir birinci, ikinci səcdə, istənilən səcdələrdə dua oxumaq, təbii ki, ərəbcə dua oxumaq, bildiyimiz dualardan oxumaq, dünya, məsələn, yəmən ləhud dünya fil, yəmən ləhud dünya, yəmən ləhud dünya, vəl-axirə, irham məlleysə ləhud dünya vəl-axirə, məsələn, duası. O kəs ki, onun dünya və ahirəti var. Bağışlı o kəs ki, onun dünya və ahirəti yoxdur. Məsələn, bu kimi dünya və ahirət üçün dualar oxumaq səcdələrdə yaxşıdır. Dördüncü müstəhəb olan şey də budur ki, səcdədən sonra sol budunun üstündə oturub, sağ ayağının üstünə, üstünü sol ayağının içinə, sol ayağının altına qoymaq, yəni sol budunun üstünə oturmaq yaxşıdır və qeyd olunur ki, burada sağ ayağının üstünü, sağ ayağının üstünü sol ayağının içərisinə qoymaq müstəhəbdir. Səcdə halında Quran oxumaq məkruhdur. Quran ayəsi oxumaq məkruhdur. Məkruh burada o mənada ki, yəni batil deyil, sadəcə savab azdır. Lakin istisna var təbii ki, o Quran ayəsi var ki, onlar dua kimidir. Rabbana ətinə fid dünya həsənə və fil ahirət həsənə. Dünya və ahirət mənə xeyir ver məsələn. Bu Quranda gəlib. Amma təbii ki, baxmayaraq ki, bu Quranda gəlib. Bunu biz səcdələrdə oxusaq məkruh deyil. Əksinə savabdır. Çünki onu mən Quran ayəsinin niyyətindən oxumuram. Dua kimi oxuram. Quran mənə bir dua öyrədir, o niyyətdən oxuram. Bu istisnadır. Bu məkruha səbəb olmaz. Mütəal Allahdan başqasına səcdə etmək haramdır. Bəzən bir sıra insanların imamlarının hərəminə daxil olarkən alınlarını yerə qoymaları Allaha şükür səcdəsi məqsədi ilə olarsa şikalı yoxdur. Bəzən olur ziyarətlərdə məsələn görürük ki, imamın hərəminə çatırlar, alınların yerə qoyurlar, səcdəlilər. Bu, təbii ki, niyyətdən asılıdır. Bu niyyətlə eləyirsənsə, Allaha mən səcdəyib şükür edirəm ki, bu ziyarəti mənə nəsib etdin, bu hə. Bu problemdir. Amma yox, imamı illah hesab eləyib səcdə etmək mənasındadırsa, təbii ki, bu şirkdir və bu icazəli deyil. Haram iş görürsən bu şeylə. Bu da dostlar, dərsimizin sonu səcdə haqqında idi. İnşallah növbəti dərsdə bəzi Quranın vacib səcdələr haqqında danışacaq. Sağ olun dostlar, salamat qalın. Elhamdülillah, Rabbil aləmin.